Herkese salam. Bugün sizlere dünyanın en yaxşı top 10 oyununu göstereceğim. Kanala abone olmağı ve aşağıdan beğen butonuna basmağı unutmayın. Hazırsınız? Elə isə başlayaq. 10-cu yerdə hemen herkesin bildiği ve oynadığı Traffic Rager oyunu durur. Bu oyunda kaçılmaz sona çatana dək, yəni qəzaya düşənə dək əks istiqamətdə hərəkət edən bütün nəqliyyat vasitələrindən qaçınaraq böyük trafiklə magistral yolu keçməlisiniz. Bu oyun 2014-cü ildə Soner Kara tərəfindən yaradılıb və istifadəçilərdə böyük maraq yaradıb. Oyun 4.6 bal qazanaraq Playmarket'də ilk onluğa girməyi bacarıb. 9-cu yer Sky Roller. Bu oyunda roller kankilərini sürməyinizi sağlayan əyləncəli bir oyundur. Oyunun əsas qəhrəmanını nəzarətə götürüb, ona kanki sürməyə kömək edərək maneələri aşmağa çalışacaqsınız. Qarşınıza müxtəlif maneələri olan yol çıxacaq. Vəzifəniz isə oyunun bütün tapşırıqlarını keçmək və bütün mükafat bonuslarını almaq olacaqdır. Oyun 4.4 alaraq 9-cu yeri tutub. Açığı mən bu oyunu oynamamışam, ancaq oynayanların rəyləri müsbətdir. 8-ci yer PUBG Mobile Lite. PUBG dünyadakı milyonlarla oyuncunun ürəyini qazanan məşhur mega populyar oyundur. Bu oyun PUBG'nin daha da təkmilləşdirilmiş versiyasıdır. Bu oyun kiçik yaddaşı malikdir və zayıf bir cihazda belə heç bir narahatlıq olmadan oynamağa imkan verir. Bu oyun 4.3 bal alıb və oyuncuların böyük rəğbətini qazanır. 7-ci yerdə Traffic Tour adlı bir maçlı oyununun durması heç də təəccüblü deyil. Traffic Tour yeni nəsil qrafikalı bir avtomobil simulatorudur. Bu oyunda sonsuz yollar boyunca bir yarış avtomobili sürmək və rəqiblərinizi keçmək lazımdır. Bir çox oyunda olduğu kimi bu oyunda da missiyalar var. Bu oyun 2016-cı ilin avqust ayında Volves Interactive tərəfindən buraxılıb. Mən bu oyunu oynamamışam, ancaq aldığı 4-0 balı oyunun yaxşı olduğunu söyləməyə imkan verir. 6-cı yer Brawl Stars. Bu oyun Supercell tərəfindən ötən ilin dekabr ayında istifadəyə verilib. Çox qısa bir zamanda böyük auditoriya yığan və Supercell'in ən uğurlu oyunlarından olan Brawl Stars 4.4 bal yığıb və 6-cı sıraya yerləşib. Bu oyunda 3 dəqiqəyə qədər davam edən müxtəlif oyun rejimlərində solo və ya dostları ilə vuruşulur. 5-ci yerdə bir çox dillərdə yayımlanan Wars of Wonders oyunudur. Hərfləri birləşdirərək kəlmə cəhmək lazım olan bu gözəl crossword oyunu yalnız sözlərin tədarikini və onların yazımını yaxşılaşdırmağa deyil, həm də səyahət etməyə və 7 möcüzənin gizli sirlərini axtarmağa imkan verəcəkdir. Bu oyunu mən sevə-sevə oynayıram və sizə də tövsiyə edirəm. Fuku Games tərəfindən hazırlanan bu oyun oyuncuların rəğbətini qazanaraq 4.6 bal almağı bacarıb. 4-cü yer Fun Race 3D. Bu ilin iyun ayında çıxan bu oyun çox qısa bir zaman ərzində ən yaxşı oyunların sırasında 4-cü yer tutur. Bu oyun sürət və parkur elementlərini birləşdirən maraqlı bir layihədir. Fun Race 3D-də digər yarış oyunlarından fərqli olaraq sürətli qaçmaq kifayət deyil. Yollarda sizi narahat edən saysız hesabsız maneələr var. Bu da sürətinizi idarə etməyi tələb edir. Oyun qeyri-adi bir qrafikaya malikdir və şəxsən mənim xoşuma gəlir. 3-cü yer Subway Surfers. Bu oyun bəlkə də hər kəsin bir dəfə belə olsa yükləyib oynadığı bir oyundur. Oyun 2012-ci ildə Kilo şirkət tərəfindən istifadəyə verilir və hər ay yenilənir. Bu oyun hər ay bir ölkəyə səyahət edir. Oyunun teması isə çox sadədir. Oyunda qatarlara əks istiqamətdə hirsli inspektordan qaçan bir uşaq var. Bu oyun çox insan tərəfindən sevilərək 4.5 bal alıb Playmarket'də 3-cü sıraya yerləşib. 2-ci yer Real Racing 3. Electronic Arts tərəfindən gələn populyar Formula 1 yarışının 3-cü hissəsidir. Bu versiyada oyun əvvəlki versiyalarından əsaslı bir fərqə malikdir. Çünki tamamilə pulsuzdur. Bu oyun 2013-cü ildə çıxıb və 100 milyondan artıq istifadəçisi var. Mənim oynamadığım bir oyundur, ancaq 4.5 bal alması ilə yaxşı oyun olduğunu sübut edir. 1-ci yerin sahibi isə PUBG Mobile'dır. Oyunda bir missiya var, o da sağ qalmaqdır. PUBG Mobile ən sıx multiplayer hərəkət oyunudur. 2018-ci ilin mart ayında istifadəyə verilən oyun bir zamanda böyük kütlə yığaraq birinciliyi qazanır. 100 milyondan qat-qat çox adamın oynadığı bu oyun
Tencent Games şirkəti tərəfindən hazırlanıb. Qeyd edək ki, PUBG Mobile 4.3 bal alıb. Videonu bəyəndinizsə, like atmağı unutmayın. Sevdiyiniz oyunları şərhlər qismində yaza bilərsiniz.